Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil aləmin və səlatu və salamun alə şərifan bi ayyəmürsəlin. Amma ba'd. Bugünkü dərsimiz yenə də şiyyə mənbələrində beş vaxt namazın vaxtları, namazı namaz vaxtından əvvəl qılınmaz mövzusunda olacaq. 4-cü dərslə biz dünən deməli qaldıq. Iı, Əl-Ləmə Əl-Hillinin İbnə Mutahhir Əl-Hillinin Muxtelifu Şiə adlı eee kitabından iktibas gətirirdi. Bir qismini gətirdi və yarımçıq qaldıq. Qaldığımız yerdən deməli biz götürdük e, Şeyxut-Tayyibə yəni Tursinin Məbsud və Nihaya kitablarından olan sözlerini indi kaldığımız yerden devam edirik. Ve bundan sonra Allama El-Hilli al İbni Mutahhir El-Hilli Muhtarif Uşşiyya adlı kitabı deyir ki Ve qal el-Mufid Men zanna an el vakta qad dakhal fa salla summa alima ba'da zalika annahu salla qablahu Ərəhə salat. <coughs> Şeyx Mufid deyir ki, əgər bir adam elə zənn etsə ki, namazın vaxtı daxil olub və namazı qılsa və sonra bilsə ki, namazı vaxtından əvvəl qılıb, o zaman o namazı iadə etməlidir. Yəni təzədən qılmalıdır. Allahu akbar. Yalnız sonra davam edir deyir ki, e'adəssalat illə en yakunəl vaqta xal. Və huwa fi səlat ləm yufraq minhə bəda fe yuczihi zalik. Yalnız o haldan başqa ki, əgər o namaz va namaz namazın vaxtı daxil olduğu zaman həmin adam namaz qılan adam namazın daxilində olarsa, yəni namaz qılan əsnada, namazı qıldığı əsnada namazın vaxtı daxil olarsa, o zaman o namazına davam edər, namazdan çıxmaz və Onun o qırğılması caizdir. Yəni o şey sayılmır. Yəni qadağa sayılmır və onun üçün iadə də yoxdur. Yəni təzədən qılmasına da ehtiyac yoxdur. Və kitabın haşiyəsində müəllif 3 e, saylı e, haşiyə, e, yəni 3 saylı haşiyə ə əxəna qeyd edir və yani deyir ki, Əl-Muğni kitabında Əl-Muğniyə, yəni Şeyx Mufidin Əl-Muğniyə kitabında 94-cü səhifədə bu qeyd olunub. Bundan sonra sözünə davam edərək deyir ki, və qala seyyidul murtada yəni Əş-Şərif Əl-Murtada la tusu salat səbə və kanə cahilan aw sehvan Vela budda men min ayakun jamiu salat waqi'a fil waqtin madrub laha fa insadif shay'un min ajza'iha ma huwa kharij alwaqt lam yakun mujziy. E uh, de mara deyir ki Seyyid el Murtada yani Şerif el Murtada demiştir ki bir Nəfərin namazı istər cahil olsun, istər səhv olaraq olsun, bərabərdir. Yəni səhih deyil. Labiddür ki, eee, qıldığı bütün namazları eee, mədrub olan vaxtında, yəni eee, namazların bəlli olan vaxtları çərçivəsində qılınsın. Əgər vaxtından əvvəl qılınarsa, o zaman onun namazı səhih deyil. Baxın nə deyir əvvəldə, "Lə təsəxxu salat", yəni onun namazı səhih deyil. Əgər bir şəxs e namazı vaxtından əvvəl qılarsa, onun namazı səhih deyil. Və əgər Ə, hər hansı bir şey yəni namazın ə, hissələrindən hər hansı bir şey onun vaxtından əvvələ vaxtından əvvələ təsadüf etsə onun o cür namazın qılınması caiz deyildir. O cür namazın qılınması caiz deyildir və bihazə hə yufti mahsiru əshabina və muhaqqiqu və muhaqqihum və qadvar adat rivayet bihi və in kana fi ba'd kutub ashabina ma yukhalif zalika min al-rivayat a bundan sonra sözünə davam edir deyir ki bu barədə deyir əsabımızdan olanların bir çoxu bu cür fətva vermişlər əsabımızdan və mühəqqiqlərdən bir çoxu bu cür fətva vermişlər və bu barədə rəvayətlər də varid olmuşdur. Bu barədə rəvayətlər də varid olmuşdur. Baxmayaraq ki, əsabımızdan bəzi kitablarda, əsabımızdan olanlar bəzi kitablarda bu rəvayətdən olanlara mühalif olurlar. Bu rəvayətlərdən olanlara, yəni bu rəvayətlərdə qeyd olunanlara mühalif olurlar. Yəni Buna demə, yəni onlar vaxtından əvvəl qılınmasına icazəli görürlər. Bu da əlbəttə ki, e, varid olan imamlardan varid olan e, ravayətlərə zidddir, mukhalifdir. Və müəllif 4-cü haşiyədə deyir ki, yəni Şərifül Murtada'nın Mesələtu fi r-radd al-munacjimin adlı risaləsi ki, hansı ki Rasailü Şerif el Murtada adlı e, Risaleler toplusunda 350. sayfada e, neşr olunmuştur, kayıt olunmuştur. Ve bundan sonra Veli İbn Mutahhir el Hilli sözüne devam ederek diyor ki: "Ve İbni İbn Abi Aqil Mən sallə salat fərdun au sünnətun qabla duhuli vaqtiha fa alayha iada. Der ki İbn Əbi Əqil kimdir ister fərz və ya sünnət namaz olsun onu vaxtından əvvəl yəni vaxtı daxil olmamışdan qabaq qılarsa üzerinə o namazı iadə etməsi vardır. Yəni üzərinə iadə etməsi fərzdir və nə yəni vacibdir. Səhiyan kana au mutaəmmidan fi ayi vaqtin kana. İster deyir səhv edərək, yəni bilməməzdikdən, xəta olaraq yəni və ya mütaəmmidan, və ya bilə-bilə olsun, hansı vaqda olur olsun. Yani onu iade etmelidir. İlle sünani leyle fi sefer. Yalnız seferde olan e, gecenin sünnetleri olan namazlardan başka burada da yani ihtimalen gece namazı kast Ve fi hazel itlaq işaru bi muvafikati kelami seyyidel murtada. Yani burada da deyir, ə açıq aydan, yəni Şə, Şərif Səid Əl-Mərtədanın sözü ilə muvafiqat təşkil edir. Yəni demək olar ki, eyni sözləri məna cəhətdən eyni mənanı, belə deyək, ifadə edir. Bundan sonra sözünə davam edərək deyir ki, və qala İbn Burrac min meni ibtidai men ibt'de de salat, qabla duhul vakti ve dakhala vakt ve huwa fi shay'in minha ve tamamo yo ve tamama baqiha fihi. der ki ibni burrac demek ki eğer bir şahs namazın vakti daxil olmazdan qabaq namaza daxil olarsa, yəni namaza başlayarsa və sonra bir müddətdən sonra namaz qıla, qıldığı vaxt, davam etdiyi vaxt o namazın vaxtı girərsə, o zaman onun namaz o, namaz, o şəxs namazını tamamlayar. Və e, ona heç nə lazım deyil, davam edir sözü və deyir ki, "Kənat salatuhu mujziya." və bu cür namaz qılması caizdir. Yəni o, elə bil ki, namazın vaxtı girmiş hökmündədir. Bunu da kitabın haşiyəsində 1 nömrəli haşiyədə Ər-Muhəzzab adlı kitaba e, yönəldir. Elə itlaq edir. 1-ci cild 72-ci səhifədə və sonra sözünə davam edərək deyir ki, və həzəl itlaqu yu'ti muvafakatihü likalam eş-şeyh fi nihaya. ve deyir, onun diyor bu sözü e, bunu gerektirir ki muvafikat teşkil edir. E, şeyhin yani şeyh Tusi'nin En nihaya kitabındaki sözleriyle böyle dedi de eyniyet teşkil eder bak burada bunu diyor İbnü Mutahhir el-Hilli sözü tamamlandı. İbnü Mutahhir el-Hilli'nin demeri bunu deyir Muhtelifu Şi adlı kitabda 2-ci cild 46 47-nci səhifədə. Bundan sonra Hamsinin demlə şeyhaların müasir alimlərindən Əsistaninin bu barada olan fətvası var və ya hökmü var. Deməli onun saytında, onun rəsmi saytında, yəni Staninin saytında belə bir e, material belə deyib e, yerləşir. Orda qeyd olunur ki, Faslun fi ehkamil awqat, yəni namazın vaxtlarının ehkamları barədə fəsil belə bir başlıq açır. Main 209 saylı məsələni qeyd edir və ki, məsələlərdən birincisi, yəni 1209 ümumi hesabdır. Yəni ehtimalən e, əvvəldən qeyd olunan fətva da deyir ki, məsələtul avval birinci məsələ, "Lə yecuzus salat qabla dukhulul vaqt." Yəni e, namazın vaxtı daxil olmadan qabaq o namazın qılınması caiz deyil. O namazın qılınması caiz değildir. Falavsalla batalet eğer qılmış olarsa onun namazı batıl olar. Batalet. Ve in kana juz'un minha qabla al-vaqt feyajib al-ilmu bi-dukhulihi hina shuru'u fiha eğer onun vaxtı daxil olmazdan qabaq bir namazın bir parçasını, bir hissəsini hətta qılmış olarsa, yəni namaza daxil olmadan, namazın daxil olmamış vaxtda namaza başlayıb və bir müddətdən sonra tutaq ki, birinci rükətdə ya ikinci rükətdə namazın vaxtı girib, hə və o halda hətta vacibdir ki, belə eləmək olmaz deyir. Baxın nə deyir? Deyir belə eləmək olmaz. Hətta bu da olsa da O zaman onun namazı batıldır. Vacibdir ki deyir, namazın vaxtının, yəni şəriətin təyin etdiyi vaxtda namazın daxil olması bilinsin, bilinməsi vacibdir. Ve yecibul ilmu bi dukhulihi na shuru fiya. Fela yakfi zann li ghayri zavil azar. Hatta deyir, özürlü olandan özür sahibindən başqa zənn ilə kifayətlənmək olmaz. Yəni zənnə əsaslanmaq olmaz. Yalnız özürlü olanlar başqa yəni, özürlü olanların ə, özürləri vardır. Burada kimlər qəsd edilir? Yəni müsəfirlər, məsələn, xəstələr və s. Nə? Ya'zul i'timad ala şəhadəti adileyni alal aqva deyir. Bəli caizdir ki eee iki ədalətli olan eee güvvətli olan o kəsin şahadətinə etimad edilsin. Yəni sizə xəbər versə ki, iki nəfər ki, namazın vaxtı daxil olub, ədalətli olan bir şəxs, yəni iman əhli, o zaman hə, caizdir namazı qılmaq. Yəni iki nəfərin şahadəti lazımdır ki, sizə bəyan etsin ki, əfinal namazı almaq üçün daxil olub. Və sonra sözünə davam edir, deyir ki, və kədə ala azanil ariful adil və bu deyir, həmçinin eee, yəni bilən şəxsin, ə, bilən ədalətli şəxsin eee əzanı ilə olmalıdır. Yəni əzan verməsi ilə olmalıdır. Amma kifayatu şəhadətil adl adil vahid fə məhallul işqə. Lakin bir nəfər ədalətli olanın şahidliyi ilə kifayətlənməyə gəlincə bu bu deyir, bu məsələ deyir, yəni işqal məhalıdır. Yəni müşkil var burda. Və izə sallə ma adəmi yəqin bi duxulih ve la şehadetu adileyn ev azanil adli batalat eğer deyir, e, namazın e, dahil olması yeginliği olmadan namazı kılarsa ve iki nefer şaha iki nefer adaletli olanın şahadeti olmadan kılarsa veya adil olanın ezanının ə olmadan qılarsa o zaman onun namazı batil olar. Baxın nə deyir? Batil olar. Yalnız əgər sonra davam edirdiki illa iza tabayyana ba'da zalika kawnuha bi tamamiha fi al-vaqti mu'afirdi husuli qast qurbati minhu yalnız o haldan başqa ki əgər bəyan olarsa ki onların ikisi də Yəni onlar, yəni onlar qıldığı namaz tamamlandığı vaxt, namazın artıq vaxta daxil olmuşdur və bu zaman yəni namaza fərz olmasına ilə bərabər onun əhsil e, olmasına hökm verilir. Yəni əgər məsələn namazın vaxtının girməyinə az qalıbsa, adam yəni məsələn, tutaq ki, başlayıb namaza tutaq ki, 1 dəqiqə qabaq namazın vaxtının girməyinə və namaz əsnasında eee namazın vaxtı girib namazı qıla-qıla, yəni qıldığı vaxt namazın vaxtı giribsə, hə, o zaman o eee yəni e, vaxtında qılmış kimi sayılır. Yəni e, o yəni batil olmaz o halda. Bu istisnadır. Necə ki bunu Sistanidə deyir. Deməli, bir də deyirəm mənbəsini, deməli Sistani'nin saytındadır bu. Deməli, başlıq belədir: Fəsulun fi ehkamil avqat. Yəni namazın vaxtlarının ehkamları barədə fəsildə bunu qeyd edir 1209 saylı məsələdə və 1-ci məsələ olaraq qeyd edir. Və xülasə, yəni bununla ə, bu sonuncu bir məsələ idi. Deməli biz nə cisim məsələsi gətirdik? Baxın. Deməli gətirdi ki, dedi ki, e, namazın vaxtının daxil olması üçün, eee, namaz, e, yəni namazın, eee, namazın səhihliyi üçün namazın vaxtın daxil olması şərtdir. İstər əhlüsünnədə, istər şialərdə, yəni əhlüsünnə bu məsələdə şialarla ittifaq edir. Baxın nadir olan məsələlərdəndir lakin ittifaq edirlər. Və bu barədə alimlərin sözlərini gətirdildə de, deməli birincisi e, xülasə olaraq bir də qeyd edirəm. Yəni Əş Şeyx Mufidin El-Muğniya kitabından 94-cü səhifə, ikinci mənbə Seyid Əl-Murtada'nın Məsələtu fi radd al-munaccimin kitabından 350-ci risaləsindən 350-ci səhifədə 3-cü məsdər mənbə Şeyx Tusinin Təhzibul Ehkam kitabında 4-cü mənbə yenə də Tusinin eee Əl-Məbsud kitabı 1-ci cildin 74-cü səhifədən eee deməli 1 2 3 4 5-ci məsdər yenə də Şeyx Tusinin Ən-Nihayə kitabı 62-ci səhifədən 6-cı məsdər İbnə Mutahərrəl Hilli'nin Muxtelifu'ş-Şiya kitabından 2-ci cilt 46-47-ci səhifə və 7-ci məsdər bir də sayacam 1 2 3 4 5 6 bəli 7-ci məsdər də Sistaninin səhifəsindən yəni saytından belə deyək ə, qeyd olunan E, fətvası ki, ansı ki buna dəlalət edir ki, vaxtından əvvəl qılınan namaz e, batildir və onun e, qəbul olunmur. Və xülasə bunu qeyd etmək istəyirəm, yəni təxminən 1 həftə bundan qabaq deməli sosial şəbəkələrin birində bir şialərdən rafizilərdən biri ilə söhbət edirdim və onlar namazın vaxtlarını qeyd edirdilər və e, isbat eləməyə çalışırdılar ki, namazların vaxtları 3-dür, 3 üç vaxtdır, yəni fərz olan namazlar. Lakin mən daxil oldum canlıya və dəlilləri qeyd etdim. Dəlilləri qeyd etdim. Dədim ki, bax bu barədə sizin kitablarda, imamlarınızdan, şiiə kitablarında imamlarınızdan namazların vaxtları qeyd olunur əsərin vaxtı, işağın vaxtı, ki, hansı ki siz vaxtından əvvəl qılırsınız. Eee və bu doğru deyil, bu, bu səhih deyil. Hər namazın öz vaxtı var. Allah Subhanahu taala deyir ki, namazlarınızı mühafizə edin, xüsusən də ortanamazı. Xüsusən də orta namazı və orta namaz da hansıdır? Əsr namazıdır. Orta namaz da Əsr namazıdır və əsr namazını siz mühafizə etmirsiniz. Allah Subhanahu va taala Əl-Bəqara surəsi 238-ci ayədə xüsusi olaraq əsr namazını qeyd etməsinə rəğmən siz e, bu namazı mühafizə etmirsiniz. Yəni vaxtından əvvəl qılırsınız və vaxtından əvvəl qılınan namaz da batildir. Çünki hələ vaxtı daxil olmayıbsa O namazın qılınması caiz değillər. Bunları demək istəyirdim. Bax 5 dənə dərsdə, bu gün 5-ci dərsdir bu dərs və 5 dənə dərsdə mən bir çox e, belə də bucaqdan e, dəlilləri ərz edərək bu məsələni bəyan etməyə çalışdım və şeyələrə də nəsihətim budur ki, bu dəlilləri oxusunlar, öyrənsinlər və əməl İcətlər. Müxtasar bu qədər. <coughs> Allah bilir. Assalamu alaykum və rahmetullah və bərəkətu.